Gözəl bir gündə, gözəl bir məkanda və ərazidə hər vaxtınız xeyir olsun, əziz Real TV izləyiciləri. Biz hazırda Bakının Xətai rayonunda yerləşən Hərbi Qənimətlər Parkındayıq və bura gəlişimizdə əsas səbəb artıq bugündən etibarən park vətəndaşların ziyarətinə açıq elan olunub və parka giriş pandemiya qaydalarına uyğun olaraq həyata keçirilir. Yəni burada əsasən bələdçilər tərəfindən daxil olan vətəndaşların maskasına və digər gigiyenik qaydalara riayət etməsinə xüsusi önəm verilir və olduqca çox ziyarətçi var və onlar 44 günlük vətən müharibəsinin nəticələrini öz gözləri ilə görməkdə xüsusi maraqlıdırlar və bunun üçün qürur duyduqlarını bildirirlər və biz bu çəkilişimizdən öncə də bir çox ziyarətçilərin fikirlərini öyrəndik və onlar Azərbaycan ordusunun gücünün, qüdrətinin bu nümunələrini gördükdə fəxrlə, qürurla danışdıqlarını bildirirlər. Çünki bunlar vətən müharibəsinin, yəni 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun şücaətinin göstəricisidir və Ermənistan ordusunun hansı texnikalardan istifadə etdiyinin nümunəsidir. Biz hazırda park ərazisindəyik və qeyd eləyək ki, parka giriş şəhid ailələri və qazilər və onların ailələri 6 yaşa qədər olan uşaqlar üçün pulsuzdur və digər şəxslər üçün 2 manat miqdarında nəzərdə tutulub və park ərazisində xeyli sayda ziyarətçilər var və artıq bugündən etibarən park bir daha bildirək ki, ziyarətçilərin üzünə açıqdır və mən operatorumuz Rahimdən xahiş edirəm park ərazisini geniş göstərsin və park ərazisində Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı qalibiyyətinin Ermənistan tərəfindən, Ermənistan ordusu tərəfindən ələ keçirdiyi hərbi qənimətlər yer alır və əsasən xüsusən də bu qənimətləri görməyə məktəblər xüsusi maraq göstərir. Çünki onlar özləri də bildirdikləri kimi illərdir ki, bunlar yalnız dərs vəsaitlərində bunları oxuyur və dərk edirdilərsə, artıq canlı şahid olurlar və bu da onlarda xüsusi maraq yaradır və demək olar ki, əraziyə gələn ziyarətçilərin sayı 100-dən, 200-dən, hətta bəlkə də ondan da artıqdır və bu da parka olan xüsusi diqqətin, marağın göstəricisidir. Demək, bunu da deyə bilərəm ki, Hərbi Qənimətlər Parkı Azərbaycanın Qarabağdakı döyüşlərinin xüsusi göstəricisidir, yəni qalibiyyətinin göstəricisidir. Məhz illərdir ki, Ermənistan ordusu Azərbaycan tərəfinə, Azərbaycan ordusu tərəfinə hərbi təcavüzləri davam etdirirdi və bununla dünyaya öz gücünü göstərmiş kimi sübut edirdi. Lakin onu da bildirmək olar ki, Ermənistan ordusunun hərbi gücü elə 44 günlük müharibə dövründə bəlli oldu. Çünki onlar Azərbaycan ordusu qarşısında tab gətirə bilmədi və yenildilər. Bu isə həmin park isə həmin döyüşlərin göstəricisinin bariz nümunəsidir. Bu park həm də şəhidlərimizin bizə ərmağan qoyduğu qənimətlərin göstəricisidir və bu parka görə biz bir daha döyüşlərdə iştirak edən qazilərə və canına olan şəhidlərimizə öz minnətdarlığımızı bildiririk və şəhidlərimizin ruhu qarşısında ehtiramla baş əyirik və onları qürurla anırıq. Və fəxr edirik ki, Azərbaycanın belə güclü ordusu var və bugün bizim sevincimizin, fəxr etməyimizin əsas göstəricisi onların qalibiyyətinin nümunəsidir. Və bir daha siz məndən geridə ziyarətçiləri görürsünüz və ziyarətçilər bura üst tutmaqda davam edirlər. Onların təəssüratları yüksəkdir, sevinirlər, fəxrlə və qürurla məkana gələrək Azərbaycan ordusunun Ermənistan tərəfindən əldə etdiyi, yəni 44 günlük döyüşlər ərəfəsində qazandığı hərbi qənimətləri görmək üçün müraciət edirlər, gəlirlər. Siz isə realı izləməkdə davam edin.